başlaması planlaşdırılır. Əhməd Məmmədov, İlkin Mehdiyev, ATV Xəbər. Sahibkarlara işlərini qurmaq və inkişaf etdirmək üçün hər cür şərait yaradılıb. Çoxlar artıq həvəslə iş başındadırlar. Çini və saxsı qablar istehsal edən sahibkar cəmi 15 günə biznesini qura bildi. İndi onu yaxından tanıyacaqsınız. Xırdalan şəhərində məhz çini və saxsıdan olan qab və qacaqları hədiyələri istehsalına artıq başlanılıb. Üzəri milli ornamentlərlə bəzədilən müxtəlif formalı qablar yerli brend olaraq Azərbaycan alıcısı ilə yanaşı, xarici ölkə bazarında da ilk yerləri tutmağı hədəfləyir. Xammal da var, insan resursu da, kadr da. Qalır işləmə. Ölkə başçısının sahibkarlara verdiyi dəstək sahibkar Yasin Xəlilovu çoxdan arzusunda olduğu işə yenidən həvəsləndirdi. İndi açıq deyək də, yəni ürək eləmirdi. Müəyyən süründürməsiliklər var idi. Prezidentin fərmanlarından sonra, göstərişlərindən sonra atılan addımlar bizi ruhlandırdı və qısa müddətdə biz deməli kadrlarımızı yığmağa müvəffəq olduq. Texnoloji məsələləri həll etməyə müvəffəq olduq. Yaxın bir 15 gün, 20 gün ərzində artıq biz istehsalımızı qura bildik. Cəmi 15 gün ərzində keramik qab-qacaqların hədiyələrin istehsalına başlanılıb. 15 gün əvvəl yaradılan müəssisənin artıq 15 işçisi də var. Gələcəkdə işçi sayı artırılacaq. İndidən daxili bazarla yanaşı ixracla nəzərdə tutulub. İstehsal olunan məhsullarda isə milli naxışlar, adət-ənənələr, kino və nağıl obrazları təcəssüm etdirilir. Bütün naxışlar və qəliblər yerli rəssamlar tərəfindən ərsiyə gətirilib. 18-ci əsr Şəki geyimində biz onu ədəbiyyatlardan götürmüşük və əbədləşdirmişik keramika. Bu Bakı qızımızdır, yəni Bakı 18-ci əsr Bakı geyimidir. Sarı gəlin obrazı, yəni bu ümumiyyətlə həmişə bir mübahisəli məsələdir. Biz çalışdıq ki, onu keramikaya gətirək. Xalça naxışımızı çarığa gətirməklə biz inqilab eləmişik. İxtisaslı kadrlar da belə müəssisənin açılmasını mühüm addım sayır. Bizim iş yerimizdir. Biz çox sevinirik ki, belə bir təşəbbüs irəli sürünüb və biz artıq evdə oturmuruq, işləyirik. Hamı sevinir. Burada muğamdır, milli muğamdır. Zəhməti ağırdır təbii ki, amma gözəldir. Əsas odur ki, gözəldir. Zümrüd Tahir qızı, Ramin İsmailov, Aygün Nurəddinova, ATV Xəbər. Azərbaycanda xarici məhsullarla rəqabət aparmaq gücündə olan yuyucu vasitələr istehsal edilir. Sadəcə vətəndaş ucuz və keyfiyyətcə heç də xarici.